Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Dövlət Pedagoji Universitetinin Tədris Departamentinin direktor müavini Ənvər İmanova ağır itki üz verib. Bir az ölkə azı istinadən xəbər verir ki, Ənvər İmanovun oğlu Bəxtiyar İmanov 43 yaşında vəfat edib. Yaxınları bildirib ki, bir müddət əvvəl qəflətən İmanovun beyninə qan sızıb. O bir neçə gün xəstəxanada müalicə alsa da xəstəni xilas etmək mümkün olmayıb. Bəxtiyar İmanov oktyabrın 2-sində müalicə aldığı xəstəxanada vəfat edib, Allah rəhmət eləsin, amin.